Badamlı. Adı ve dadıyla. Tabii mineral süfre suyu. Əziz izleyiciler, videoya keçməzdən əvvəl videonu beğenmeyi, kanala abunə olmağı unutmayın. Hər birinizə öncədən təşəkkürlər. Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrının aktyoru Cavid Telman xəstəxanaya yerləşdirilib. Oxu24 kan verir ki, aktyorun yaşadığı mənzildə partlayış olub. Aldığımız məlumata görə Cavid Telmanın vəziyyəti ağırdır. O 5 saylı şəhər klinik xəstəxanasının yanıq şöbəsində müalicə alır. Prezident İlham Əliyev Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinə yeni rəis təyin edilməsi haqqında sərəncam imzalayıb. Yeni Avaz.com xəbər verir ki, sərəncama əsasən Azad Məhiyyətdin oğlu Cəfərli dövlət xidmətinin rəis təyin edilib. Prezident İlham Əliyev Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinə yeni rəis təyin edilməsi haqqında sərəncam imzalayıb və Azad Məhiyyətdin oğlu Cəfərli dövlət xidmətinin rəisi təyin olunub. Yeni Avaz.com xəbər verir ki, Cəfərli 1978-ci ildə Bakı şəhərində anadan olub. Bakı Dövlət Universitetinin 1999-cu ildə Beynəlxalq Hüquq ixtisası üzrə bakalavr, 2001-ci ildə Beynəlxalq Münasibətlər ixtisası üzrə magistr, Cenevrə İnsan Hüquqları Akademiyasının Beynəlxalq Humanitar, Hüquq və İnsan Hüquqları üzrə elmlər namizədi dərəcələrini alıb. İşğal olunmuş ərazilərdə mədəni sərvətlərin qorunması mövzusunda diplom müdafiəsi edib. Həmçinin beynəlxalq hüquq və beynəlxalq münasibətlər sahəsində bir sıra kurslarda və təlimlərdə iştirak edib. Əmək fəaliyyətinə 1999-cu ildə Xarici İşlər Nazirliyində başlayıb. 2004-2008-ci illərdə Azərbaycanın BMT-nin Cenevrə bölməsi yanındakı daimi nümayəndəliyində çalışıb. 2008-2012-ci illərdə Xəzər dənizinin hüquqi statusu, dəniz ətraf mühitinin qorunması, insan hüquqları və digər sahələrdə ekspert kimi fəaliyyət göstərib. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyində Beynəlxalq Əlaqələr Şöbəsinin müdiri vəzifəsində çalışıb. Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin aparatının rəhbəri vəzifəsini daşıyıb. Beynəlxalq hüquq və dövlət xidmətlərinin göstərilməsi mövzusunda bir sıra məqalələrin müəllifidir. Qərb Universitetində, Ada Universitetində və Asan Xidmətin Təlim Mərkəzində beynəlxalq hüquq danışıqların aparılması, dövlət xidmətlərinin göstərilməsi konsepsiyası üzrə qabaqcıl təcrübə mövzularında yerli və əcnəbi dinləyicilərə mühazirələr deyib. O, son təyinata dək dövlət xidmətinin rəis müavini olub və rəisin vəzifə səlahiyyətlərini icra edib. İngilis, fransız, rus və türk dillərini bilir. Bakıda fəhlə iş zamanı ölüb. Yeniavaz.com reporta istinadən xəbər verir ki, hadisə Qaradağ rayonu Lükbatan qəsəbəsində yerləşən Sədərək ticarət mərkəzində qeydə alınıb. Orada tikinti işləri aparılan ərazidə fəhlə işləyən Bakı sakini Qayın Burcəliyev hündürlükdən yıxılıb. O, hadisə yerində dünyasını dəyişib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda araşdırma aparılır. Ötən il Azərbaycanın beynəlxalq əlaqələr sisteminin inkişafı ilə əlaqədar aparılan işlər çərçivəsində Əqli Mülkiyyət Agentliyi həmçinin Avropa Komissiyası tərəfindən təqdim edilən Azərbaycan Respublikası və Avropa İttifaqı arasında strateji tərəfdaşlıq haqqında saziş layihəsinin iqtisadi bloku üzrə işçi qrupun üzvü qismində sənədin ticarət sərmayə, enerji ticarəti məsələləri hissəsinin Əqli Mülkiyyət fəslinin müvafiq müddəalarının mətnlərinin razılaşdırılması prosesinə cəlb olunub. Report xəbər verir ki, bu çərçivədə agentliyin nümayəndələri Avropa Komissiyasının aidiyyatı nümayəndələri ilə mütəmadi olaraq müxtəlif formatlı, o cümlədən video konferanslar vasitəsilə və onlayn rejimdə aparılan müzakirələrdə həmçinin danışıqlar zamanı ölkəmizin vahid mövqeyinin formalaşdırılması ilə bağlı İqtisadiyyat Nazirliyi tərəfindən keçirilən tədbirlərdə iştirak ediblər. Ticarət, iqtisadi və əlaqələr hüquqi məsələlər üzrə Avropa İttifaqı Azərbaycan Alt Komitəsinin ötən ilin fevralın 17-sində Brüssel şəhərində keçirilən 17-ci iclasında əqli mülkiyyət hüquqlarını pozan mallara və saxta məhsullara qarşı sərhəd nəzarətinin gücləndirilməsi, tükənmə rejimi ilə bağlı qaydaların müəyyənləşdirilməsi müzakirələr predmeti olub. Agentliyin nümayəndəsi həmçinin Ağdam Coğrafi adının Latviya ticarət nişanları tərəfindən istifadə edilməsinə etirazını bildirib.
Tariximizi qorumaq, dəyər vermək hər birimizin borcudur. Azərbaycanda 100 illər öncədən bugünümüzə qədər gəlib çatan xeyli sayda abidə var. Lakin bu abidələrin gələcək nəsillərə ötürülməsi sual altındadır. Elə Balakən rayonunda yerləşən Arılıq Binə məbədi kimi. Reportun Şimal Qərb Bürosu xəbər verir ki, məbədin ətrafı kölköstan mütəmadi təmizlənsə də, əsaslı təmirə ciddi ehtiyac var. Uzun müddət baxımsız qalan məbədin tamamilə dağılmaq təhlükəsi yaranıb. Arılıq Binə Məbəd kompleksi Yevlax, Zaqatala, Gürcüstan sərhədi yolunun sağında, dağın ətəyində, son dərəcə mənzərəli bir yerdə, yoldan 1 kilometr şimalda yerləşir. Əsas kilsə binası qismən salamatdır və çox keyfiyyətli kərpiclə tikilib. Çay daşı ilə tikilmiş hasar daxilindəki ərazidə çox sayılı tikili qalıqlar, o cümlədən xeyli qəbirlər var. Məbəd Qafqaz Albaniyasının maddi mədəniyyət abidələrindən hesab olunur. Məbədə dayanıqlıq və gözəlliyi verən divarların bir hissəsi artıq dağılıb. Bu vaxta qədər Arılıq Binə məbədində bərpa işləri aparılmayıb. Əsas yoldan məbədə qədər olan 1 kilometrik yol üzərində isə istiqamətləndirici və məbədin adı yazılmış lövhə yoxdur. Balakən rayon Mədəniyyət və Turizm Şöbəsinin tarixi abidələrin mühafizəçisi Abdullah Çobanov reportun yerli bürosuna bildirib ki, hər ayın sonunda məbədin ətrafı kölköstan təmizlənir. Arılıq Binə məbəd kompleksinin restorasiyası ilə bağlı isə heç bir açıqlama verə bilmərəm. Bu iş mənim səlahiyyətimdə deyil. Mən yalnız abidələrin mühafizəsi və ətrafının təmizliyinə cavab deyəm. Xankəndi hava limanının taleyi necə olacaq? Son günlər ən çox səslənən suallardan biridir. Erməni separatçıları Rusiya hərbçilərinin dəstəyi ilə hava limanını açmağa çalışırlar. Azərbaycan hansı şərt daxilində Xankəndi hava limanının fəaliyyətinə razılıq verə bilər? Yeganə şərtimiz hava limanının Azərbaycan sərhədçiləri ilə gömrük xidmətinin nəzarəti altına keçməsidir. Yeni Sabah az xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu bildirib. O qeyd edib ki, normal dövlətlərdə olduğu kimi istənilən hava limanında həmin ölkənin sərhədçiləri və gömrük işçiləri fəaliyyət göstərir. Bu baş verərsə, hava limanının fəaliyyətə başlaması və Rusiyalı hərbçilərin də Xankəndi hava limanından istifadəsi mümkündür. Mənə elə gəlir ki, Azərbaycan hakimiyyətinin Xankəndi hava limanını yaxın müddətdə nəzarətə götürəcəyinə dair ciddi şübhəsi var. Əks halda Füzulidə hava limanının tikintisinə sürətlə qərar verilməzdir. Əgər biz Xankəndi hava limanını nəzarət altına ala bilməyəcəksə, şərtlərimiz qəbul olunana qədər həmin hava limanının qapılarının bağlı qalması məqbuldur. Digər tərəfdən Xankəndi hava limanının binası erməni separatizminin rəmzi şəklində inşa edilib. Başqa sözlə, hətta həmin hava limanını nə vaxtsa ələ keçirsək və işlətməyə qərar versək, hava limanının binasını yenidən söküb yığmaq lazım gələcək. Bu bizə lazımdırmı? Fikrimcə, istifadəsiz qalan Xankəndi hava limanını ələ keçirməkdən daha vacib işimiz hava limanı ətrafındakı müqəddəs saydığımız Xocalı üzərində nəzarəti təmin etmək planını reallaşdırmaqdır.